çalışırdıq ki, yəni maksimum gücümüzlə hazırlaşaq oyuna, çünki bundan sonra da Roma səfəri var. Yəni hardasa səhv eləmirəmsə 6 ya 7 oyunumuz olmalıdır bu arada. Bu oyun da böyük əhəmiyyət kəsb edir, çünki belə bir çempionatın son oyunudur, bir nəhəni səbayın oldu, yəni təxirə salmış oyun qalıb. Ona görə istəyirdi ki, qələbə qazanaq. Şükürə olsun, bir nəzardıq. İkinci hissə, yəni birinci hissə məncə daha yaxşı oynadıq. İkinci hissə ilə bir az konsentrasiya itirmişdik. Amma yəni şükürə olsun, top oynana bildik, üç qalı qazandıq. Həm bildirib ki, Mahir ola bilsin, komandadan getirib, üst ola bilir, variantlar var. Tam deyəsən, mənim 20 oynayırım orada. Yox, hələ ki, heç nə yoxdur. Mənim Qarabağın oyuncusuyum var. Yaya kimi də kontraktım var. Nəsə olsa, ilk öncə klubumla... Bunu belə deyil də? Yəni, həm də ilk öncə məsləhət alacağım insan baş məşqçimdir. Çünki onun əziyyəti çox düşdürdə. Onlar üçün daha yaxşı. Bax, belə deyil də, Azərbaycanda ən yüksək Qarabağda oynaya bilərsən, hal-hazırki dönəmə gedir. İnkişafda olan zaman futbolçusan, özünü xaricdə sınamaq fikri varmı? Əlbəttə ki, istəyərəm xaricdə sınayım. Sadəcə, səhv zamanda getirmek istemiyorum. O yani elə belə kariyer altında. Burada nə pul rol oynayır, nə bir şey. Əsas futboldur, düzgün inkişaf elətdirmək. Buna görə çox düşünmək lazımdır, çox yəni məsləhətlər almaq lazımdır. Xeyrisi nədirsə olmursun. İnanmam ki, bir gün olacaq da yəni. Bizdə gənc futbolsa da biraz legioner həyatı yəni adın uğursuz alınır. Yəni, müxtəlif səbəblər olur, psixoloji amillərindən nə. Bu səndə harca biraz belə ehtiyat tanmırsan buna ki, yəni yüz ölçü bir biçmək lazımdır. İnşallah. Mən bu şey gəlmişsən sən deməyəm. Onda ona ayrı bir şey düşünməsin. Adicə zborlar olur. Yəni, 15 gün deyirsən, ailələr o zaman darıxırsan da yəni belə olur. Amma işindir, məcbursan. Yəni, bu da yəni, sən işindir, yəni, məcburuqda yəni.